Şəmkirin Ağlabaşlı kəndində akademik Həmid Araslanın 110 illik yubileyinə həsr olunan tədbir keçirilib. Azərbaycan ədəbiyyatı tarixinin formalaşmasında və inkişafında ədibin misilsiz xidmətləri, çoxsaylı araşdırmaları ilə ədəbiyyatşünasların inkişafına töhfələr verdiyinə çəkilib. Azərbaycan ədəbiyyatının elmi istiqamətdə öyrənilməsində alimin xidmətləri, yarımməsirlik, tədqiqatçılıq və ədəbiyyatşünaslıq fəaliyyəti dövründə Azərbaycan şifahi xalq ədəbiyyatına dair tədqiqatlarından danışılıb. Kitab-ı Dədə Qorqudun Azərbaycanda ilk tədqiqatçısı kimi tanınan Həmid Araslanın 110 illik yubileyinin dövlət səviyyəsində təşkilindən söz açılıb. Ağlabaşlı kənd tam orta məktəbində inşa yazı müsabiqəsinin təşkil edildiyi, qaliblərin mükafatlandırıldığı vurgulanıb. Tədbirdə şagirdlər ədəbi-bədii kompozisiya ilə çıxış ediblər. Azərbaycan xalqının, qiymətli insanlarının, alimlərinin, milli qəhrəmanlarının, siyasi xadimlərinin tez-tez yubileyləri keçirilir. Bu gündə biz Azərbaycan Respublikasının Prezidentinin sərəncamı və Elmlər Akademiyasının təşəbbüsü ilə Həmid Araslanın 110 illiyini qeyd edirik. Biz istədik ki, uşaqlarımız həmişə olduğu kimi Həmid Araslanı da tanısınlar.